Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ITV Xəbərin saat 9 buraxılışı efirdədir. Studiyada Elnarə Məmmədlidir. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen prezident İlham Əliyevə zəng edib. Telefon danışığı əsnasında tərəflər Azərbaycanla Avropa İttifaqı arasında əməkdaşlığın inkişaf perspektivlərini müzakirə ediblər. Bu xüsusda bərpa olunan enerji nəqliyyat bağlantıları, enerji təhlükəsizliyi və digər əməkdaşlıq sahələri qeyd olunub. Söhbət zamanı 2022-ci ildə Azərbaycanla Avropa İttifaqı arasında imzalanmış enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumunun əhəmiyyəti vurğulanıb. Azərbaycanın sədrliyi ilə Bakıda keçiriləcək COP29-un iqlim fəaliyyəti və yaşıl keçid sahəsində əməkdaşlıq üçün əlverişli imkanlar yaratdığı bildirilib. Avropa Komissiyasının prezidenti Avropa İttifaqının humanitar mina təmizləmə fəaliyyətində Azərbaycana dəstək göstərməyə hazır olduğunu vurğulayıb. Telefon danışığında bugün Brüsseldə keçiriləcək üçtərəfli görüş məsələsi qaldırılıb. Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken ilə müzakirə olunduğu kimi bu görüşlə bağlı Azərbaycan tərəfinin mövqeyini ifadə edib və regional inklüzivliyin vacibliyini bildirib. Sosial mediada Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanla şərti sərhəddə qoşun toplaması ilə bağlı video görüntülər yayılıb. Həmin görüntülərdə hücum xarakterli dayaq məntəqələrinin qurulması və döyüş hazırlığı əks olunub. Davam edirik. Finlandiya Rusiya ilə quru sərhədini qeyri-müəyyən müddətə bağlı saxlayacaq. Səbəb üçüncü ölkələrdən miqrant axınıdır. Rəsmi Helsinki deyir ki, Rusiya miqrantları sərhəddə Finlandiyanın NATO-ya daxil olması səbəbindən göndərir. Kreml isə bunu təksib edib. Xatırladaq ki, Finlandiya ötən ilin sonunda ölkəyə çox sayda miqrant gəldikdən sonra Rusiya ilə quru sərhədini bağlamaq qərarına gəlib. Sentyabrdan noyabra dək 1300-dən çox miqrant Finlandiyaya gəlib. Onların əksəriyyəti yaxın şərq və Afrikadan olan ölkələrdəndir. Ukrayna NATO-ya üzv olacaq. Bunu Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken deyib qeyd edib ki, Şimali Atlantika Alyansına üzv ölkələr Ukraynaya dəstəyini davam etdirəcək. Yeri gəlmişkən, Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba müttəfiqləri Ukraynanı yeni hava hücumundan müdafiə sistemləri ilə təmin etməyə çağırıb. Onun sözlərinə görə müzakirələr və Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinkenin dəstəyi nəticəsində müttəfiqlər Ukraynanı əlavə hava hücumundan müdafiə sistemləri ilə təmin etmək üçün səy göstərəcəklər. NATO-nun baş katibi Jens Stoltenberg isə öz növbəsində Ukrayna silahlı qüvvələrinə silah verilməsini NATO ölkələrinin öz təhlükəsizliyinə qoyulan sərmayə adlandırıb. Artıq Rumıniyanın bir sıra bölgələrində toğyan edən güclü külək və isti hava meşə yanğınlarına səbəb olub. Yanğın söndürənlər yanğının evlərə keçməsinin qarşısını almağa və meşəlik ərazilərdə yayılmamasını minimuma endirməyə çalışıblar. Lakin bəzi rayonlarda su qıtlığının olması hadisənin qarşısını almasında çətinliklər yaradıb. Yunanıstanda isə adətən may ayında müşahidə edilən meşə yanğınları bu il daha erkən baş verib. Bu isə hökuməti təbiət hadisəsi qarşısında acil qoyub. Belə hörmətli tamaşaçılar, bu saatdan çatdıracağımız xəbərlər bunlar idi. Sağ olun, salamat qalın.